Həmən vaxtı bassaydılar, bax biz gələ bilərik. Bu gedir komandir, bax o hələ saxlayıb. Bax, bu gedir. İndi bassaydılar, 16 saniyə nədir ki, 16 saniyə bir gəlib çatarıq. Bax, gəlib bir dəfə qaytarır. Hə, bunu basın da. Özə, bu... Saxlayım komandir. Bana bak bir tane sakla sakla. Bu bana zada kaçır. Pulta kaçır. Yeti pul diye götürüp basma. Baba baba.